saç ağarmasının qarşısını alan Bionet şampunlarının, Pearl House şirkətinin, Səba süd məhsullarının sponsorluğu, Ömür Klinikasının təşkilatı dəstəyi ilə Azad Azərbaycan Teleradio Yayım Şirkəti və Soy Production təqdim edir. Hoş gördük sizi. Sizə hər zamanki kimi xoş əhval bəxş eləmək ümidi ilə burada və indi efirdə olanlar aranjmançı Mahir Bayman və onun ansamblı. Telli sazda, qara telli, stilli, Akşin Taryel oğlu. Key xanım. Topuş bacı. Dilare. Notum lap belə gür gəldi, ay Mahir. Demək belə, alqışlarınızla bizi ötürürsünüz yerimizə, çünki sizə çox vacib xəbərlərimiz var. Getdik. Klinikasının, Bionex-in, Səba süd məhsullarının və Pure House butikinin sponsorluğu ilə burada və indi sizə boğçamızın xəbərlərini təqdim edirik. Atalar deyir ki, el elə dayanıb, tənbəl indi oyanıb. Odur ki, mən sizə elimizdə baş verən show business xəbərlərindən deyəcəm. Bəylər mətbuata açıqlama verib. Aygün deyib ki, mən keçmiş həyat tərzimə qayıtmaq istəmirəm. İndiki həyatımdan çox razıyam. Aygün hətta deyib ki, mənim o başıma qoyduğum papaqları, geyindiyim kişi paltarını da turlamışam. Bir də elə paltarlar geyinməyəcəm. Heç kimə də məsləhət görmürəm kişi paltarı geyinsin. Oğlana oxşayan Aygün bəylər kitabı bağlanıb. Əvəzində əsil qadın, uşaq anası Aygün bəylər var. Qonşunun toyuğu qonşunun gözünə qaz görsənər. Mən sizə qonşu xəbərlərini çatdıracağam. Rusiyanın məşhur reperi, qara dərili, ağ əsilli Timothy Dikto Takoy, davay da svidaniya meyxanasına rep oxuyub. Daha bilməm, Timothy bu ilə toy biznesinə qoşulmaq istəyir və yaxud da ki,
meyxanaya girişmək istəyir. Amma mən üzümü Timothy tutub demək istəyirəm ki, Timothy, Namiq Qaraçıxlıda çox gözəl meyxana deyir. Meyxanada pul olsaydı, Namiq dayı məcbur olub mahnı oxumazdı ki. Üzüldü. Xarici xəbərlər. Atalar demişkən, dəvə yaxın otlar, uzağı gözlər. Odur ki, mən sizə uzaqda baş verən şov biznesin xəbərlərindən xəbər verəcəm. Deməli, bu Robert yoxdur mu? De Niro. Onun öyü yanıbdı, başına uçubdu, kül olubdu. Bu hadisə nə tər baş verib onu deyirəm. Deməli, New York'un mərkəzində bir Novostroyka var. Robert De Niro da oradan ev alıbdı, amma hələ kredini tam ödəməyibdi. Bu çəkilişdə olanda qonşuları zəng edib, deyib ki, öyün yanır, deyib cəhənnəmə yansın, qoy yansın. O sırada xoşum gəlmirdi. Balotanın üstündə tikiblər. Qoy yansı qutarsın, axıra çatanda xəbər verəcəm, siğortdan gəlib hesablayacaqlar, pulumu verəcəklər, gəlib başqa yerdən alacam. Nəysə, bu yangı söndürənlər xəbər vermirdi. Məsələni uzaqlaşdırıb da, uzadıbdı. Ev yanıb, külə dönəndə götürüb deyib ki, alo, deyib, bəli, deyib, oradandı, deyib, oradandı, yəni siğortadan. Deyib, durun, hamınız gəlin bizə. Gəlin, hesablayın, pulumu verin, nədir, öyüm yanıbdır. Onlar da durub gəliblər, deyiblər ki, kağızı göstərir. Nə kağız deyir, siğorta kağızı. Deyib, sən gədirərəm. Elə, Novostroyka qalxıb, yarıya çıxanda yardına düşüb ki, bunun divarlarına qədər yanıbdır. Bu kağızı haradan tapacaq? Qadif deyib ki, üzr istəyirəm, divarlarla bərək var, elə o kağız da yanıbdır. Ona deyib ki, üzr istəyir, onda biz sizin evinizi siğortalayamayacaq. Yəni, it də gedib, ip də gedibdir. İndi kirayə ev axtarır. Üzümü tuturam, bu kirayə verən kəslərə, Robert De Niro... Elə bildim, De Niro özümü sıxır. Yox, De Niro yox. Yəni, kirayə verənlərə deyirəm ki... Yaxşı, De Niro sevənlərə. Yox, kirayə verənlərə mən. Robert De Niro ev axtarır kirayə qalmağa. Deyir, xəzək kası olsa daha yaxşıdır. Xəzək kası xəzəksiz olsa daha yaxşıdır. Qutası burada yox, Amerikalı. Və belə. Dünya şöhrətli bu Jennifer Lopez Avrovizyona baxıb Avrovizyon bitəndən sonra televizyon söndüb deyib, ki nə gözəldir. Deyib, içimdən ora getməyim gəldi. Öz içilənə deyib ki, hazırlaşın, o təşkil edeyim, mən bir Bakıya gedim, orada konsert verim. Bunu deyib, onlar deyiblər, hər şey artıq hazırdır. Zəng eləyib Rihanna'ya, deyib ki, Rihanna, deyib, mən Bakıya uçuram, deyib, nə danışsan? Deyir, hə, uçuram da, gedirəm orada konsert vermə. Deyib, mən də gedəcəkdim ora. Prost qabaqdan deyəndə, bana düşmür deyin, sağa demirdim. Elə mən də gedim, gedib birləşək, iki başı bir yerdə gedək. Bu momenti telefon ki, bunlar danışırlar. Şakirə durub bunlara zəng eləyəm. Orada da ateist qarışıb bir-birinə. Biləyib, təsadüfdən kişinin danışığına qulaq asır. Görüb, bunlar nəsə Bakıdan danışırlar. Deyib, ha, bir dəqiqə deyənin. Və bana bacı-bacı deyirsiniz, bacını qov gedirsiniz, deyir, aa, yox, sənə sürpriz hazırlayırdı, qələ sənə də aparacaq özünüzdən. Odur ki, hazırlaşın, Jennifer Lopez, Rihanna və Shakira Bakıya gəlirlər konsert verməyə, özəl konsert kristal holda olacaq. Alqışlayır. İndi isə mədəniyyət xəbərləri. Əlikram Bayramov, toya kim tez çatdı, toyu o aparacaq deyib, Manav Ağayevdən ötüşdüyə çıxıb. Amma hər ikisi məclisə eyni vaxtda çatıb. Buna görə də hər ikisi oxumaq məcburiyyətində qalıb. Xatırladım ki, məclis Mədəniyyət və İncəsənət Universitetinin yanında olub. Mədəniyyət xəbərləri bu qədər. İndi isə idman xəbərləri. Murad Dadaşov
Dadaşovdan idman eləməməyinin səbəbini soruşanda, o bildirmişdi ki, hal-hazırda elə müğənnilərimiz var ki, onlar elə oxuyurlar ki, onlar oxuyanda mən ət dökürəm. Ona görə də idman eləməyə ehtiyac duymuram. İdman haqqında bu qədər. Hal haqqında! Milli hidrostrometrə kontrollikan şöbəsindən. O harada elə? İlarə bacı. Asan al qoyardılar, mən də düz deyərdim də, tojimini. Qıstati, oradan aldığım xəbərə görə, Əlim Mirəliyev deyib ki, səs olmayan, bəzi şov biznesdən olan müğənnilər məndən ibrət almalıdırlar. Oxumasalar da neybi yoxdur, heç olmayan məni kimi camatı tənqid eləsinlər. Boş-boşuna nəyə gəliblər sənədə? Necə deyərlər, yaxmasalar da gör olasınlar. Hav haqqında bu qədər. Yaxşı ki, bu dolqam yanımdadır. İndi isə ekrana daha yaxın oturum, çünki daha vacib deyəcəklərim var. Sonsuzluq artıq problem deyil, belə ki, onun da çarəsi məhz ömür klinikasında. Klinikanın ali dərəcəli ginekoloqı Gülnara xanım Sultanqızının rəhbərliyi altında ginekoloq və androloqlar tərəfindən xüsusi proqram tərtib olunub həyata keçirilir. Elə ailələr var ki, onların arasında heç bir uyğunluq olmur. Buna baxmayaraq, illərlə müalicə alırlar, hansı ki, heç bir nəticə vermir. Buna görə də Profesor İlqar Həsənovun rəhbərliyi altında hər iki cütlüyü müayinəsi hüceyri səviyyəsində və genetik baxımdan dəqiq araşdırılandan sonra dəqiq diaqnoz qoyulur və sonsuzluq probleminə cərrahi müdaxiləsiz, dərmansız, ağrısız son qoyulur. Bundan başqa ömür klinikasında 4D rejimli ultrasəs müayinəsi bətində olan dölün üzündə, gözündə, başında, əl əyağında ola biləcək qüsurları vaxtından qabaq aşkar eləyir və müəyyən müalicədən sonra həmin qüsurlar tamamilə aradan qalxır. Ondan başqa, körpənin ilk görüntüləri, yatmağı, oynamağı, əl-ayaq hərəkətləri, hətta kimə oxşamağı belə aydınca görünür və bütün bu sevinci sizə klinikanın ali dərəcəli ginekoloqı Gülnara xanım Sultanqızı yaşadacaq və nəzərinizə çatdırırım ki, artıq ömür klinikası 5 mərtəbəli, ən müasir avadanlıqlarla təchiz olunmuş binada yerləşir. Gedin, mütləq şəfa tapacaqsınız. Təşəkkürlər. İndi isə mən sizə saç ağarmasının qarşısını alan Bionex şampundan və spreyindən danışmaq istəyirəm. İlk öncə nəzərinizə çatdırım ki, Bionex Fransanın və İsviçrənin Parkoderm şirkəti tərəfindən çox yüksək dəyərli məhsul kimi öz təsdiqini tapıb və Bionex-i saç ağarmasının qarşısını almaq istəyən hər bir kəs 100% əminliklə istifadə edə bilər. Çünki Bionex-in tərkibi əsrlərdən bəri saç ağarmasının qarşısını alan bitki ekstraktlarından hazırlanıb. 100% bitki əsaslıdır. Tərkibi tez və sürətli nəticə almaq üçün hazırlanıb. İstifadə qaydası isə belədir. Bionex şampunu ilə saçlarınızı yuyursunuz, yuyulmuş nəmli saçlara Bionex spreyini vurursunuz, bir dəqiqə ərzində əllərinizlə dairəvi hərəkətlərlə masaj edirsiniz. Dərhal yumaq olmaz, ona görə ki, saçda minimum 8 saat qalmalıdır. Bionex-i yalnız və yalnız aptiklərdən əldə edə bilərsiniz. Mütləq hər kəs əminliklə istifadə edə bilər, çünki heç bir ziyanlı təsiri yoxdur. Bir də nəzərinizə çatdırım ki, Bionex-dən yenilik var. Diqqət, diqqət, diqqət. Bionex-dən saç tökülməsinin qarşısını alan şampunlar artıq aptiklərdə. Mütləq gedin, alın. Və Bionex-lə sonda ax saçlara əlvida, gəncliyə xoş gəldin deyil. Təşəkkür edirik sponsorumuza. Hazırda üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Pearl House butikinə məxsusdur. Orada bütün rənglərdə xalis okean mirvarisindən ibarət işləmələr var. Qara, çəhrayı, ağ, sarı,
çox gözəldir, füsünkar, ecazkar, insan baxdıqca baxmaq istəyir. Bax, məhz elə bu dəst ağ qızılla, brilliant daşlarla işlənib, çox gözəldir. Və orada digər sarı qızılla, ağ qızılla, brilliant daşlarla, digər qiymətli daşlarla işləmələr var. Əziz xanımlar, nəzərinizə çatdırım ki, bax, belə gözəl zinət əşyalarını əldə eləmək üçün Pearl House butikində siz üçün bütün sərfəli şərtlər yaradılıbdır. Hətta kreditlə də verilir. Pearl House butikində Mikura Pearls, daha sonra Almira brendlərinə məxsus çox möhtəşəm işləmələr var. Həm də bu ilin yayın dəbi sarı mirvari və sarı qızılla olan işləmələrdir. Mütləq gedin. Mən sizə bir söz deyim, mütləq valeh olmamanız qeyri-mümkündür. Təşəkkürlər Pearl House butikinə. İndi isə mən sizə Səbanın dadlı ləzzətli süd məhsullarına danışmaq istəyirəm. Bax, bu qatılaşdırılmış südüdür. Hansı ki, biz nə vaxtdan da bunu çox sevirik. İnandırım sizi, bu daha ləzzətlidir, daha dadlıdır. Özüm yiyib dadına baxmışam. Daha sonra bir də nəzərinizə çatdırım ki, Səbanın yepyeni ərinmiş yağı, bax, beləcə şüşə qablaşdırmada bilirsiniz də, çox ekoloji cəhətdən, çox müsbət cəhətləri var, həm də əlavə təsirlərdən qoruyur onu. Bax, belə dadlı, ləzzətli, mütləq yeməklərinizi Səbanın ərinmiş kərə yağı ilə pişirin, görün nə qədər çox sağ ol eşidəcəksiniz. Daha sonra nəzərinizə çatdırım ki, bax, əvvəlcə Səbanın belə 200 qramlıq şit yağı, yəni kərə yağı beləcə qablaşdırmadadır. İndi bax, balacası var. Bax, beləcə 100 qramlıq. Kiminə lazımdır beləsini alır, kimisinə lazımdır beləsini alır. Və keçdik başqa məsələyə. Mən sizə danışım Səbanın kənd qatığından. Keçən dəfə Brilliant Dadaşova burada elə verilişin ortasındaca qaşıqla nətər yedi-yedi diyana bilmirdi. Zəng eləmişdi o gün, deyir, hələ dadı damağımdan getməyib. Nəysə, yenə istəyir. Sizə danışım ki, bu qatıq nəyi ilə başqalarına fərqlənir. Nəzərinizə çatdırım ki, Səba kənd qatığı təbii süddən, təbii üsulla hazırlanır. Fermerlərdən toplanmış təbii süd əsasında özə qatqısız istehsal edilir. Səbanın kənd qatığının digər sənaye üsulu ilə hazırlanan qatıqlardan fərqi ondadır ki, bundan çox qəşəng, dadlı, ləzzətli doğa hazırlanır. Qatıqlar gördüyünüz kimi şüşə qabda qablaşdırılıb. Çünki şüşə qabda qablaşdırmanın plastik qabda qablaşdırmaya nisbətən çox böyük üstünlükləri var. Üstünlükləri nədən ibarətdir? Birincisi, məhsul ekoloji cəhətdən daha təmiz qalır, xarici təsirlərdən qorunur. İkincisi də, məhsul istehlakçıdan gizlənilmir. Həm də qatığın qablaşdırıldığı şüşə qablar təkrar olaraq geri alınır. Təşəkkür edirik. Bax, belə dadlı, ləzzətli süd məhsulları hazırladığına görə Səba süd məhsullarına. Təşəkkürlər. Sponsorlarımızdan bu qədər, bağlanırıq reklamlara, qaydınca daha maraqlı olacaq, mütləq baxın. Sənə revmatizmə var, maşallah, qaça-qaça gəlir. Yox, revmatizmin dərmanı ilə qaçmaqdır. Doğrudan. Bəli, dayananda sümüklər quruyur. İnan ki, şəhərdə, beşədə canavar qalmayıb, qardaş. Əgər onun tələbələri qulaq asmırsa, biz onun tələbələri deyiliksə qulaq asmaya bilərik. Həyəcanlanma. Aldığım artıq 3 ildən çoxdur. Həyəcanlanma. Kişinin başına iş gələr, boş şeylər. Evim yansa da mən o toydan heç pulu avəlcədən alsam da almasam da, mən o toyda əgər oxuyuramsa, mən oradan heç nə tərk etməm. Mümkün deyil, çünki əkiz qardaşım mən oxşamdır. İza Seyidcahan bilir. Nansı var ha, heç də mən onu basfəhəm. Yox, mənim oxuyanda ola bilsin yanağım qıza, tellilir bütün qoğa çıxdı bıraq. Sənə düşmüşdü durub bəyən qabağında, şpaqada çıxdın. Bildir ötürlər, bakı-maskı-bakı-maskı-va, bakı-maskı-va ağlasın sizi. Kişilərimizi gözdən qoya bilmirik. Saç ağarmasının qarşısını alan Bionet şampunlarının
Pearl House şirkətinin Səba süd məhsullarının sponsorluğu Ömür Klinikasının təşkilatı dəstəyi ilə burada və indi reklamlardan sonra davam edəcək. Gəlsin, qonağımız heç vaxt, heç bir zaman gəzmək üçün xarici ölkəyə getməyən, revmatizması olan, heç vaxt kökələ bilməyən Azər Axşam alqışlarınız var. Revmatizmim var, maşallah, qaça-qaça gəl. Yo, revmatizmin dərmanı ilə qaçmaqdır. Doğrudan. Bəli, dayananda sümüklər quruyur. Azər, mən... Mənə bağışla da. Mən hərəkət eləməliyəm, dayanmaq olmaz mənə. Yaxşı, indi bizə sənə danışaq. Mən eşidirəm səni. Yaxşı, mən eşitmişəm ki, sən demirsən ki, əgər mən aktor olmasaydım, gedib ev təmir eləyərdim. Mən qələt eləyərdim sözü. Elə bir şey ev təmir eləmək asad məsələdir. Mən dedim ki, sadəcə bu sözü demişəm ki... Azər, sən bu sözü demirsən. Harada demişəm, mən bunu. Sən onun müsahibəndə, internetdə oxudun. Siyavuş deyib bunu sənə. Yox, gözümdən oxumuşam. Hə, evi təmir eləyərdim, niyə eləmirəm? Mən istəyirəm onu sınaqdan keçirək. Keçirək. Ağlın olardı demiyərdin. Amma bir dənə xahişim var. Bir dənə xahişim var. Elə yeri təmir verin ki, adıma layiq olsun. Yaxşı. Demək belə, başlayırıq. Gəlin. Gətirsinlər. Belə. Belə, buyurun. Buyurun. Gəl kızım, gəl bura. Alışlarınıza. Gəl kızım. Başladı. Buyurun. Həmən bunu tükməliyəm, bu üstündə. Hə? Bunun üstündə eləməliyik. Hə, fundamenti odur. Fundamenti budursa çətin o bina dayansın. Görək, Azər, daşı daş üstə qoya bilirsən. Yox, mən ən çox yıxmağı bacarıram. Sən hazırsan, sən gedib tikə bilərsən. Bəli, mən tikə də bilərəm, sökə də bilərəm. Yəni, ikisini də bacarıram. Alqışlayırıq. Çox sağ ol, təşəkkürlər, çox sağ ol. Amma bir şey də soruşum. Özümü hansında daha rahat hiss elədin? Mənə də gəlir ki, mən tikindi sahəsində olsaydım, indi daha çox nailiyyətləri əl atardım. Xoş gəldin. Gedə bilərəm, buna görə çağırmışdınız, Zeynişə. Çox sağ olun, Allah razı olsun. Öpürəm, sağ olun. Amma bura. Ha, bura. Buranı da tikmək lazımdır. Soy günü. Növbəti qonağımız futbolun xəstəsi olan, toy qiymətini endirən, Azərbaycanda klip bazarının öldüyünü deyən, Barmağına qara brilyant taxan, bunun uğur gətirəcəyini düşünən Vasif Məhərəmli alqışlarımızı. Kaş ki, bugün sənə uğurlu olsun, kaş ki, bugün sənə, bugün sənə uğur gətirsin. Hər şey, sonra deməyəsən ki, üzük barmağımda yoxdur. Amma xoş gəldin, xoş gördük, həmşə sən gələsən, necə ki, həmşə gəlirsən. Amma bir söhbəti unutdum, üstündə canavar dişi gəzdirəm, o da var. Yox, amma mən ilk öncə hər bir kəs salamlayıram, amma mən deməmişəm ki, qara brilyant mənə uğur gətirir. Deyibsən. Valla deməmişəm. İşim azad olsun. Amma biz də düşündük ki, canavar dişi məsələsi söhbətinə bizə həm də belə bir məlumat daxil oldu ki, bu canavar dişini hər 3 aydan bir dəyişmək lazım. Sizə o dəyişirsə, inan ki, şəhərdə, meşədə canavar qalmayıb, qardaş. Qalıbsa da hamısı mırıqdır, ağzında dişir. Dedik ki, bəlkə bu sevdadan vaz keçəsə,
Deyir, bəlkə strazi yumurtası üstündə. Boğumu əvəz eləyə bilər. Nədir bu? Strazi yumurtası. Canavar dişinin əvəzinə də. Bu deyir, bu da xeyirli olur da düşür, adama düşür, uğur gətirir. Sabah bu belə. Onu boğazımdan. Bu, bu, deyə bilər. O alınmasa iç sümüyür. Bu Cavanşir Məmmədovun üzüyüdür. A, bu olar, bu olar. Bu nə olar? Nəyə cəf verdi bəs bunun? Nəyə cəf verdi? Bab. Bura nə? Özlə təzəsini alın. Deyir, daha bu uğur gətirmir. İndi mən onu mənə niyə verirsiniz? Yox, qoy, qoy bura. Yox da, onda köylənir. Bəlkə sənin barmağında təzə olacaq, təzə enerji yığacaq. Yaxşı, ha? Aha. Bu, bu, bu nə idi deyən? Lələk. Bu lələkdir. O kimin lələkdir? Bu. Kimin yox nəyin? Bu. Simur quşunun lələkdir. Aha, bu nə edir? Bu bilmirəm də, hər an bizə belə deyiblər. Yox, bana niyə verirsiniz bana? Uğur gətirsin. A, onu yandırsan da. Yandırsan. Ay, soğuk. Belə eləmir. Sən parmağını züydə tar. Bir də meymun qulaq. Bu nə edir, yaxşı? Bu nə edir? Meymun qulağı hələm-hələm ələ düşmür. Ha. Yəni, bütün qara gözləri götürür. Mən bədəməldən qoruyur. İndi sən onu denən ki, biz o meymunun qulağını tapmışız. Siz necə tapmışsınız bunu? Biz şir ürəyi bir şey, qurd ürəyi bir şey. Ay Allah. Demək belə, mən düşünürəm ki, bunlar artıq sənə uğur gətirdi, çünki sən idi mahnı oxuyacaqsın. Yaxşı. Alqışlarını sən oxuyur. Vasif Məhərəmdir. Canımı qurban eylərəm dərdimə dərman yar üçün canımı qurban eylərəm dərdimə dərman yar üçün bağım baxşam ay gülüm incəm gönçəm ay gülüm bağım baxşam ay gülüm incəm gönçəm ay gülüm çəkdirmə cəfə mənə Doldur ay qız, ver içim eşkindəyiz Ver içim doldur ay qız, ver içim canımı qurban Eylərəm dərdimə dərman Yar üçün canımı qurban Eylərəm dərdimə dərman Yar üçün Neyli məcun bir olub eşq oduna kül olub Aşıqı hicam tərk edib gözyaşın axıb sel olub Aşıqı hicam tərk edib gözyaşın axıb sel olub Bağım baxşam a gülüm incəm gönçəm a gülüm Bağım baxşam a gülüm incəm gönçəm a gülüm çəkdirmə cəfə mənə Eşkindəniz, bir içim doldur ay qız, bir içim eşkindəniz,
içim doldur ay kız, perişim canımı kurban, eylerem derdime derman, yar için canımı kurban, eylerem derdime derman, yar için peşkin deniz, bir içim doldur ay kız, ver içim peşkin deniz, bir içim doldur ay kız, ver içim canımı kurban, eylerem derdime derman, yar için canımı kurban, eylerem derdime derman, yar için canımı kurban, eylerem derdime derman, yar için canımı kurban, eylerem derdime derman, yar için. Teşekkürler, çok sağ ol, buyur Basit. Gəl qardaş, gəl. Bir daha xoş gəldin. Çox sağ ol. Xoş gördük. Çox sağ ol. Azər, başlayaq ilə səninlə vaxtı qayb etmədən tüklərsin deməli. Mən yeməli deyiləm, abə əvvəldən deyiləm. Sakrat tələbələrinə məsləhət görürmüş ki, heç vaxt heç kimin məsləhətinə qulaq asmayın. Heç mənim də məsləhətimə qulaq asmayın. İndi nə məsləhət görürsən? Biz Sakratın məsləhətinə qulaq asaq yoxsa yox? Əgər onun tələbələri qulaq asmırsa, biz onun tələbələri deyiliksə qulaq asmaya bilərik. Yəni bu sənə bizə olan məsləhətindir. Bəli. Bu məsləhətə qulaq asaq yoxsa yox? Qulaq asmayın. Basit, belə bir söz var, deyir hay-hayla gələn. Vay-vayla gedər. Vay-vayla gedər. Amma şov biznesə hay-hayla gələn maşınla, villayla gedir. Bu nə məsələdir, bilmirsən? Yox, iş burası da ki, hay-hayla gələn maşınla, villayla getmir. Elə maşınla, villayla qalır bunun içində. Ay, ay sağ ol, onu deyirəm də. Yəni ki, elə gedir də, həyata yo, o, elə gedir. O el misal versə, hay-hayla gələn, vay-vayla da çıxır gedir. Yəni, gəldi, düşdü, uçdu, getdi. Yaxşı, onda bir dənə də atalar məsələ. Deyəsin. İgid odur ahtana, igid odur kreditə yox, nəqd ala. İndi sən bir igid kimi de görür, maşını nəqd alıbsan yoxsa kredit alıbsan? Düzünü deyək, bax, əvvəlcədən deyirik sənə, bax, yalan burada keçmir. Biz, yox, belə də. Mən maşınımın, mən axırıncı maşını aldım. Həyəcanlanma, həyəcanlanma. Deyək görə, aldığım artıq 3 ildən çoxdur. Həyəcanlanma. Kişinin başına iş gələr, boş şeylər, güvür. 3 ildən çoxdur, mən maşını almışam. Əgər hətta kreditdə olsa belə. Aha, sən yana, onu artıq almışsan. Ə, onu artıq almışam. Ona görə də demirəm. Artıq verib bitirmişik qarı. Amma kredit deyildir. Yaxşı, istəyirəm sənin yaddaşını yoxlaya, görək ki, hələ qocalmayıb. Qocalmışam, boynumu alıram. Buyur, yoxla. Yoxlaya, yoxlamaya. Yoxla, gəl. Yoxla, yaxşı, görək nə qalıbdır, dibdə bucaqda. Nəsə ola bilər. Demək, uzaq cisimləri görmək üçün bizə teleskop lazımdır. Təbii ki. Kiçik əşyaları görmək üçün mikroskop lazımdır. Olduğumuz yerdən hündürdəki cisimləri görmək üçün bizə periskop lazımdır. Bəs divarın, bu divarın o tərəfdəkiləri görmək üçün bizə nə lazımdır? Hündür boy lazımdır ki, belə baxıb görəsən. Ya. Pəncərə. Pəncərə, o belə divarı yıxacaq. Qlazoq da ola bilər. Qlazoq lazımdır. Qlazoq da ola bilər. Qlazoq da ola bilər. Vasif, bax təsəvvür elə ki, toyda, oxuduğun toyda pulu filanı sənə qabaqçıdan veriblər, evyəsi verib, hamısını verib, sən də toya aparırsan. Birdən qaçarmaq gəlib, deyirlər ki, Vasif, evini su basıbdır. Sən pulu öyyəsindən qaytarıb, qaçıb gedərsən suyunu bağlamağa, yoxsa toyun axırına kimi suyu süzürlə oxuyarsan. Çətin sual o. Yox, çətin deyil, burada ciddi danışacağım. Toy... Ümumiyyətcə, bu sənət, səhnə elə bir ciddi bir işdir ki, orada Cabbar Qaryağda oğlu bir söz deyib, onu istəyirəm burada xatırladam insanlara. Deyir, mən toy oxuya, əgər gəlib mənim qulağıma desələr, çox yaxın bir əzizin rəhmətə gedib, mən deyir, durmaram oradan. O qədər o stola hörmət eləyirəm, yəni onlar qabalını oxuduqlarına görə. Yəni, mənim evimi su bassa da Allah eləməsin. Allah eləməsin, dedim. Qabaqcadan hamısını deymişəm. Evim yansa da, mən o toydan heç pulu avəlcədən alsam da, almasam da, mən o toyda əgər oxuyuramsa, mən oradan heç nə tərk etməyəm. Sən getdin toylara. Gedirəm, onsuz da gedirəm. Onsuz da gedirsə. Deyirsən ki, hər şov verişi aparana şovmen demək olmaz. Sənə deyə bilərik də, icazə verirsə. Sənə deyə bilərik ki, yəni... Məsləhət necədirsə, əgər layiq görürsə deyin. Yəni, məsləhət bilirsən. Mən məsləhət bilərdim ki, mən aktor deyəsin. Aha, təbii ki, sən aktorsan. Yeri gəlmiş ki, sən deyirsən ki, başqa yerlərdə rejissorlar aktorları dahi eləyirlər. Deyirəm, bəlkəm keçibdir da, özü rejissoruq eləyib, özünü dahi eləyəsən. Görsən, eləmirlər. Yox, hələ ki, şükürlər olsun ki, Azərbaycanda elə bir rejissorlar var ki... Səni onlar dahi eləyə bilərlər. Yox, mənim dahi olan tərəfimi göstərə bilərlər.
Ay, o necə də təvazu. Bizdə ümumiyyətlə təvazökar sözü Azərbaycanca azər deməkdir. Demədim ki, göstərəndim. O göstərə bilər. Sən cavanlığında... İndi nə olub ki mənə? Yox, maşallah, maşallah. Uşaqlığında, uşaqlığı illəri. Uşaqlığı illərində Eyza Seyid Cahanın dərdindən dəli divanı olub. Ha, onu demişik də, onu danışırsın. Atomu görürsün demişik. Ayrı söhbət çıxıb ortaya. Ayrı söhbət. Sən bilirsən ki, mən bir şey elə belə demirəm, mütləq davam edirəm. Yeni bir məlumat var. Bəli, sən bilirsənmi ki, heç deməyə bu qarşılıqlıymış. Eyza Seyid Cahan, bilin. Ha-ha-ha, mahnısı var ha, heç demə, onu Vasifə həsr edirmiş. Mən bir şey də deyim ki... Görsün necə, ha-ha-ha. Mən belə əhval-ruhiyyəm çox pis olanda, tam səmimi deyirəm. Görürəm, əhval-ruhiyyəm pisdir, yəni özümü yaxşı istəyirəmirəm. Mən ancaq Elzanın o, yenə o bağ olardı, mahnısına qulaq asıram. Əslində o... Nasrinim düzəlir. Əslində o, ağlamalı mı? Yox. Doğrudan, yenə o bağ olaydı. O deyir ki... Yox, axırda o qanma eləyir, o yeri gözəldir. Axırda da qəşəyə, getdi özürlər. Orası da bir şey alandı. Ancaq orasına qoyar. Orada artıq Nasrinim üzərə. İndi sən o mahnı yəni tam görə... öz adına həsr olunmuş mahnı kimi. Vasifə həsr olunmuş. Vasifə həsr olunmuş. Ha-ha mahnısı. Yoxsa mahnı adı ha-ha da yoxsa... Vasifə həsr olunmuş ha-ha mahnısı. Mahnıda ha-ha məqamları. Hə, məqamları. Vasifə həsr olunmuş. Demək, təxminlə mənim suallarım bu qədər. Sizə tamaşaçıların sualları var. İlk növbədə suallar gəlir Azər Axşamçın. Mən bilirəm. Azər bəy, siz əsəbləşəndə nə edirsiniz? Su içirəm. Su iç. İndi əsəbləşməmsən? Yox. Suya ehtiyac yoxdur? Yox. Çox sakitsən, ha? Çox sakit. Azər bəy, bilmək olar, çəkinizi sahibi saxlamaq üçün nə edirsiniz? Gündə 6 dəfə yeyirəm, az-az yeyirəm. Aha. Azər müəllim, indi hamı familiyasını zadə eləyir. Bəs sizin Axşamzadə olmaq fikriniz yoxdur ki? Necə? Axşamzadə. Axşamzadə. Yox, fikrim yoxdur. Azər bəy, mənim bildiyimə görə sizin əkiz qardaşınız var. Əkiz qardaşınızla sizi səhv salıb, onunla şəkil çəkdirən olub. Mümkün deyil, çünki əkiz qardaşım mənə oxşamır. O, sizə daha çox oxşuyur. Ona daha çox oxşuyur. Evet, Azər, sənin suallar bu qədər. Çox sağ. Növbəti suallar Vasifçi, gəl, eşidək. Vasif, Bakılı qız klipindəki xanım hansı rayondan idi? Bakılı qız klipindəki xanım incəsənətdə oxuyurdu. Elə gəldi, çəkildi. Biz balaca bir olarım danışım ki, yəni biz çox seçdik, çox götür-qoy elədik. Biz ən efirə yəni, yaraşan və çox üzündə, simasında abır, ismət, həyə olan bir mütləq qız tapmalıydıq. Biz ona da nail olduq. Məsum sima. Məsum sima, ay sağ ol. Və o qız hal-hazırda ailə qurub, evlidir, uşaqları var, eşidirəm, yəni belə, amma tanışdığımız yoxdur. Belə. Vasif müəllim, toyda sifarişlər sizin pulunu musiqiçilərinizlə necə bölürsünüz? Axşinə soruşun. Onu axşinə. Ağlama, ağlama qardaş. Eybi yox, başa düşdük, cavab vermirsən də. Bir axları o Bakılı qız söhbətindən söz düşmüşkən, mənim belə birdən ağlıma gəldi. Nə oldu, bitdi suallar? Yox, yox, olacaq. Bakılı, manana oxuyur Bakılı qaqaş, sən oxuyursan Bakılı qız. Bu Bakılı qaqaşla Bakılı qızın bir-birinə əlaqəsi var, yoxsa heç bir-birlərini tanımırlar? Qətiyyən onu tanımırlar. Bakılı qaqaş Bakı kəndlərindəndir, Bakılı qız şəhərdə o yaşayır. Aydındır. Növbəti sual işdir. Vasif müəllim, əvvəllə siz çox əsəb idiniz. İndi deyəsən sakitləşmişsiniz. Xeyr ola, nə məsələdir? İstəmir. Yox, əslində o əsəb ki, məndə var, o həmişə mənim içimdə, daxilimdə var. Sadəcə olaraq, mənə əsəbləşdirən bir hal olmayanda əsəbləşmirəm, çox normalam. Hamı elədir də, əsəbləşdirici bir şey olmadan əsəbləşmir, əsəbləşdirici bir şey olanda əsəbləşir. Ay, sol, bu hamı normalam. Vasif bəy, mən fikir vermişəm, siz də oxuyanda yanağınız qızarır, Telli Borsal da oxuyanda yanağı qızarır. Belə qohumza deyirsiniz ki, yaman oxşarlığınız var. Ha, yox, mənim oxuyanda ola bilsin yanağım qızarır, Tellilil bütün qoğa çıxdı bura. Çox qəribədir, Telli də özdə yaxından baxanda, baba, bu hissə qıp-qırmızı, bu hissə ağabbaqdır. Ha, yoxdur, nəsə çəkir də özünə yəqin ki, yoxsa deyir. Yox, gələndə elə olmur, danışır. Qırmızılıq tez gedir, gec gedir. Demək belə, təxminən... Telliyə də salamlar burada. Telliyə də salamlar. Təxminən deyəcəklərimiz bu qədər.
bağlanırıq reklamlara, reklamlarda qayıdan kimi demək də, gülmək də qadağan olacaq və bu çox maraqlı olacaq, mütləq baxın. İnşallah. Demişdi, bütün əhlini ütülüb qoymuşam, niyə cimcimeli giymişdin? Elə bir köpək oğlu oydu. Fırt eləyib, pırrına düşüb, inat, üzü, pırrını. Bu ki qızı mənim arvadımdır. Mən sənə dedim ki, o botə şişirtmə. Уважаемые пассажиры, Азия сөзбү дийим да. Оглам тоюм мүбарек. Мальчик, свадьба мүбарек. Не поздравляй. Поздравляем. Айгыз тоюм мүбарек. Айгыз, а девушка, свадьба поздравляем. Кими булага сусуз апарып сусуз кетирерсин? Çox adamlar aparıb sizə gətirirlər. Müğənnilərimiz özlərini niyə dağıtdılar? Çünki səsləri yoxdur. Saç ağarmasının qarşısını alan Bionet şampunlarının Horn House şirkətinin Səba süd məhsullarının sponsorluğu Ömür Klinikasının təşkilatı dəstəyi ilə burada və indi reklamlardan sonra davam edəcək. Durup bak meyzüme. Adam əsəbləşir. Toya gedəsən, toya gedəsən, qurban olum sən. Toya gedəsən, qolu qırıq gələsən. Bilmədin, o haqq hesab yerində qolum qırıldı da. Haqqı sən nədir? Datmaq yerində. Kimi də artırdılar? Yadından çıxdı. Bax, mən sən dedim getməyə bu toya. Dedim axı getməyə bu. Hələ dedin ki, yox, bəlkə 50 dollar salaq. Yaxşı tez çıxdıq. Mən 50 dollar salan oxşayıram. Sən sabit mən dedin də salaq 50 dollar olsun. Fərqi nədir? Sən dedin, mən dedim. Yaxşı, çox möhkəm qırılır, bəş qırılır. Bu bir sən nədir? O rəqqasə qızın nədir? Zadına pul astın, ha? Zadına, nə ilə zadına? Zadına da. Mən əsəbləşdim, belə sinin qolunu zadda o zadını qopartdım, ha. Pulu çıxartdım, ha. Onda qolum qırıldı da, burxıldı. O, boydaşlı qom vardı, içində burxılı qaldı qolum. Pulu da vermişdi də, qoy qalıb. Sən qurban olum. Bu bir yana dostu, sənin qohumların toyda mən necə gözə çıxdaq eləyirdim. Gördün ki, bizi saya salmırlar. Bizi deyəndə səni saya salmırlar. Söz verdilər, sözünü kəsdilər, zakazını da yandırdılar. Ya çıxıb gülərdə üzü sulu. Geri elə o vidə düşərdik. Qurban olum. O... Mən piyano idim, yadımdan çıxıb çox şeylər. Piyano olduğu məlumdur. Ba-ba-ba-ba bundan məlumdur. Sənə düşmüşdü durub bəyən qabağında şpaqada çıxdın. Hələ yaxşı ki, mən özümdən sumkamda nədir, şalvar götürmüşəm. Sən də dəfələrlə belə eləyibsən axı. Yaxşı, şpaqada açdın axı. Bu mənim şalvarımdır da. Hə də, yadından çıxıb, bu da yadından çıxıb. Yox axı, mən... Hələ altda cümcüməli. Demişdi, ürəklini ütülüb qoymuşam. Niyə cümcüməli giymişdin? Yaxşı, qurbunum. Şpaqada açdın, gördün cırılıb. Biri-biri-biri getdi, hə? Kimdir görən səni? Yox, mən məcbursun qana çıxar, şalvara ver. Gördün, nə qədər şəkilə pulu verdim, bütün şəkillərdə düşmüşsən. Dirə, niyə? Niyə? Çünki şalvara gedib, bəynə gəlinin dağında da işibsən. Cırılıb-cırılıb. Ya şəkildə beləsən, ya beləsən, ya çıxardısan, təzir onu qoyursan, oradan götürürsən. Hamısı çəkilə, bütün... Bütün akustlardan. Bütün. Baxın, mənə bizə əsəbləşdirən nə oldu? Ən təhsil eləyən mənə oldu ki, indi toydan çıxırıq da. Gördülər ki, sən əsəbləşmişsə, mən əsəbləşmişəm. Həmşəki kimi. Həmşəki kimi. İyibi yoxdur, əsəbləşmişik də. Bir qabağımızı kəsin sağlamadılar ki, getməyin. Əksinə, yeməksizat götürmüşdü ya. Hamısını əlimizdən aldılar. Becə yeməksiz qalacaq. O bud var idi, toyğun budurlar, çişə dəyməmişdi. Bir kişi də çiş dəymişdi. O toyğa ümumiyyətlə çiş dəymişdi. İndi axşama yemək pişirməmişsən? Yo, toydaydıq da, demədim ki. Həyatsız!
özün toydan küsüb gəlsə belə cəhənnəmə get, qarı görə qara qiyamətə. Sənin qardaşımı niyə qolva sumka kimi dağıb aparırsan? De ki, bir ana. Kimi sum? Dərisən at. Mən heç kimi gətirmədim. Heç kimi. Qardaşın özü düşdü mənim dalımca gəldi. Gördüm. Ay qardaş, sənə qurban olum. Bu gedib cəhənnəmə getsin, daşda dalıca. Sənə nə düşüb, ay qardaş? Cəhənnəməsinsən. Sənə nə düşüb, axı? Şarı qoymusan qarnıva, stola yaxınlaşıb camaatı güldürürdü. Ha, bu nə həşir idi? Gördün? Amma nənə, bu iki qızı mənim arvadımdır. Mən sənə dedim ki, o botu şişirtmə. Şarı dedim, bax, o botu donbatma. Sən o botu donbatdın, yekə göründü. Mən bildim ki, sən onu şişirdi vura qoyanda, bunlara söhbəti şişirdəcəklər. Sən görürsən ki, sən görürsən ki, gəlin bəy maşını girdi restoranın içinə, zalın içinə, gəlinə bəyi çüşürtdü, daldalı verdi, çıxartdı. Nə həşirdi ki, 72-ci ilin 011-ini saldız restoranın ortasına, yuxarı başa, o da ortalıqda xərəb oldu, xoqlanmadı ya. Sinərimizdə bütün toydalar soyədə oynayıb. Başı, bu deyir, sür ora. Sürməli səçərdim. Gəlinə bədə nəyimiz əski idi ki. Bu dedi sürməli səçərdim. Gör sən kimi bizim nəsəl... Ana, olanım qalanım odundan eləyim, gəlin. Göstərməyin maşını bunu. Nürəddin bəsdir. Bu dağılız qalın məsələsini qutarın. Dedim sən iş yoldaş valla, dedin. Bir yerdə işləyirdiniz, o pşamanda. Bu jəsində sən Muskoda, dedim, yaxşı tanı. Yox, bacı, yaxşı kisə. O kisələdiyim sənin burnundan gəlsin. Gətmişdir, ha, mı? Kiçim. Gəldi, girdi, özü xüsusi nömrə verdim buna. Oranı qəşə xlorla təmizlədim, divara qəzet yapışdırdım ki, paltarı ıslanmasın. Yaxşı isim, vannanı yudum, dedim, vannanın içində ayaqlı qoysun. Burnundan gəlsin, elə. Sən burnundan gəlsin, düz dedin, nə qədər əziyyətin çəkib? Sən qardaş üzrə. Nə qədər sənin əziyyətin çəkib, az bu? Hərdə ki, qabağımıza şirin çay gətirib çıxarda bilmədi, qapının arasını ilişib keçə bilmirdi. Mən orada yox idim. Mən orada yox idim. Keçə bilmirdi, xəbərin yoxdur. Sən dalıqma əsəyirmə. Qapının dalında belə-belə keçə bilmirdi. Şirin çay gətirsin bizə. Az yaxşı kişinin yaxşı arvadı yekə olar. Həşə düşdün. Özümüzün də özümüz bilərik. Özümüz sənlə bir dinin sakib elədə. Döyüm, döyüm səni. Durum, öldürüm səni. Aa, bacı qurban, mən gedəndən sonra mənim yanımda özümüzü pərdən götürmə. Az yaşda dalaqdıq, söyüşdük. Əlini götür. Mürəkdəs, bəsiz arifat bir yanı zarifat edirdim də. Toyun pulunu yazdırın, çıxım gedim. Gəlinə bəyə zalıq qoymuşuq restoranda. Başa düşmədim. Biz yemişik ki... Yenicə hazırlaşırdım, çıxdı söz deməyə, bəyən kiçik qardaş gəldi, mikrofonu aldı, dinmədim, şpaqa daşlı cırıldı, dinmədim. İndi bağışda üzr istəyirəm, mən nəyə pul yazdırmalıyam, hələ qapının ağzında o boyda qazana qalmışam. Nə varmışam, şey bir? Mən bunu niyə yazdaşırım? Pürtün, dur ayağa, çat pulu, ver gedirəm. Pul orada sumkadadır. Çat pulu, ver gedirəm, mənə dağlı yoxdur. Dur ayağa. Dur ayağa, sal əlini cibinə. Sal. Gör, bunun cibində pul var. Sağ da, sağ. Hanım Fürdün çıxart, mənə dəxli yoxdur. Az nə pul düşürsən, az uşağın üstə. Az mənə var, Fürdün dedin. Az mənə dəxli yoxdur, gəllə, bir zavaq qalır. Az qalab yetdi. Mənə dəxli yox, deyəm. Yaxşı, bunlar sen belə. Gəl, az. Gəl, az uzanlar qoyur. Az bura. Qırın bir bilir bizi. Az köpürüz, az uzanlar. Az qırın. Aa, sen bilə. Hanı bu? Sen elədin bunu. Nə vardın mən? Rayondan gələndə birinci astrofkalar mənim evimdir. Çay süzürəm. Sən bəs da bizim evimizə dava saldın sən də. Saçımı yolur. Ortamı demələyəm. Sən bəyə saçımı yolursan. Aç, gəlin bura. Ara! Vasif, necəsə? Əla. Eksprompt necə alındı? Eksprompt aldı, əla. Elə bir ki, güzdürdü məşq eləmişsiniz. İndi tamaşaçılar elə biləcək, biz bunu hazırlamışıq. Yox, heç nə hazır deyildi. Heç nə hazır deyildi. Vasif özü gəldi, gördü ki, bu nəli oldu. Düşdü gözləmək. Əla, əla. Xoşuna gəldi. Ən çox gülməli harda oldu? Az o gülməli o... Spagatdan sonraki məsələlər. Aydındır. Çox sağ ol, Vasif. Təşəkkür edirəm sənə. Azərlə baxırdı, xeyla gülürdü. Amma ardı Azər axşam üçün gülmək qadağandı. Başladıq. Hörmətli sərnişinlər, Bakıdan Kiyevə gedən qatara birinci yoldan birinci platformadan minik davam edir. Təkrar edirəm, Bakıdan Kiyevə gedən qatara birinci yoldan birinci platformadan minik davam edir. Уважаемые пассажиры, с первого перрона по первому пути продолжается посадка на поезд, следующий по маршруту Баку-Киев. Повторяю, с первого перрона по первому пути продолжается посадка на поезд, следующий по маршруту Баку-Киев.
Bayaqdan buranı 3 gün eləmişəm. Hələ oturduğun yerdə oturub səni. Bir hərdən durdu, ona skamekran şəkli düşdü. Bunu görürüm, dur, dur anı yeri. Əlini qaldır, görürüm. Qaldır. Ay, sağ ol. Öldüm, ey. Böyünlərim öldüm. Ot, ot, ot. Sağ ol. Özün sağ ol. İnan, elə mən səni hər gün burada görürüm, boğmuşsan. Bu geyində boğmuş olmur axı. Hə, orası düzdür. Mən elə geyimlər görmüşəm. Elə boğmuşlar görmüşəm. Söz deyirəm. Mənə belə olmama baxmayın, mənim bir dənə qəşək vaxtım var idi. Bir oğlan var idi. Elə bil, hərdən reisi təxirə düşürdü. Elə bir dəvə də təxirə düşəndə mənim ismimə düşdü. Elə sənin yerində oturdu, mən də yerində mən oturdum. Elə otura-otura, dedi, havam çatmır. Getdi bir şampan aldı, canım sadəsim, bir də şokolad. Mən şokolad xoşlayanım. Hiss olunur. Elə bir şampandan içdi, şokoladdan yedik. Şampandan içdi, şokoladdan yedik. Yedik, yedik. Elə yedik. Sonra bizim otaq var, harada ki, bu süpürgəni qoyuram. Dedim, aparım süpürgələri ora qoyum. Dedim, narahat olma, mən də aparım. Ya, kömək elədi mənə. Çox qanacaqlı, qabiliyyətli oğlan idi. Hə, dedim, da şampanı burada niyə qoyaq? Əlbət. Hə, götür əllər. Hə, elə götürdük, getdik otağa. Elə mənə də belə yorulmuşdum indiki kimi. Elə oturduq orada da yedik, yedik. Yedik. Sonra çıxdı reisə. Üstə bir xeyləm keçmiş gördüm, şıqalat qayıdır. Hə, getdim ömür klinikasına. Orada 4D var. Uşağı yaxşı görsədir. Ki, kimi oxşuyur. Elə bir köpək oğlu o idi. Tut elə burnuna düşüb. İnan, izi, burnu. Elə bığı. Yerləri özü çıxmamışdı hələ. Hə, elə gedən dadını onu qoydum. Hə. Nə oldu adı? Hə, sən nəsə belə sakit adam oxşuyursan, yemiş mənlə deyən aran yoxdur. Yox, hə. Tərgitmişəm. Hə, sən də reyəksin təxirə düşüb. Yox, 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 mən hə. Adam gözləyirəm, o gələcək. Dedim, bəlkə təxirə düşüb, dedim, bəlkə şokoladla sənə çaya dəvət eləyim. Ha, yaşlıyam da, nə? Tutursan bayaqdan, soruşursan ki, uşağın kimdəndir, ərim var, yoxdur, nə göyçək qadıram, niyə süpürgəç işləyirəm, sən nə dəxli var, mən sən ki, boş adam döyürəm, nadiyən lazımdır, başı buna nə qatırsan, o qədər skameka var ki. Boşdur bura. Ba, əvvəlcədən deyirəm, nə şokoladım var, nə şampanım var, nə heç nəyim yoxdur. Ya, əvvəlcədən deyirəm, biləsiz. Başlayın, qardaş, əyləşmək olar burada. Buyur, bacım, buyur, anam bacım, buyur. Deyirəm, ay qardaş, indiki zamanıdır, gərək kişini gözdən qoymayasam. Nəinki gözdən? Gözdən qoydun, sən dör, bir şey aparır. Mən Rusiyyətdə yaşayıram. Anam xəstə idi, dedim, bir aylıq gəlim, anamın deyim, qulluq eləyim. Mən gələn, alt qonşumuz var, Nataşa. Qəşəm piroqlar pişir, həmişə pişirəndə iyi vururdu yuxarı bizə. Mən keçim bir yana, bu köpək qızın ataşa qalx yuxarı. Kişimə piroqunu yedirdim. Qonşular sayılmışdı. Deyir, ərin gecə gündüz ataşa piroqunu yiyir. Piroqa baxa. Gedirəm də, gedicəm. Onun ataşa var, ha. Onu tutsam, onun piroqunu dağıtacam. İt qızı, it. On piroqunu başına gətirdəcəm deyə. Qoy tutum ona taşanı. Bax, düzünü edirəm, qardaş. Sən də rus piroqunun dadına baxmısan? Yox. Sən belə üz gözündən piroqluq yağıranma. Həri. Hörmətli sərnişinlər, Bakıdan Moskvaya gedən qatara 3-cü platformada minik davam edir. Təkrar edirəm, Bakıdan Moskvaya gedən qatara 3-cü platformada minik davam edir. Уважаемые пассажиры, Азия сейчас видим, да? Продолжается посадка на поезд. Повторяю, с третьего перрона продолжается посадка на поезд, следующий по маршруту Баку-Москва. Тильдилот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 иль
Bak, kumat bağlasın sizi. Kişilerimizi gözden koya bilmirik. Mənlə sizə bir məsləhət. Bir bacı kimi. Buyurun. Çalışın, öz piroğunuzu yeyin. Başdı. Wow. Demişə mənə mesaj göndərmə. Yov ustuyam. Alo. Harda qalsan? Ha? Harda olacağım? Elbette ki avtovazğalda. Aa, demir yol vazğalında. Ha, ha. Gözlüyürəm. Ağacın dibindeyim. Ağac görünmür. Görünür indi. Ha, bak oradayım. Ha? Az düzeməli danışdı. Ağzında isti kartof var. Aa. Ha. Harda? Arkamda? Yo, burada adam yoktu. Mən təkəm. Adam? Ha, bir de adam oxşamaz var. Ha? Ne deyim? Necəyən qaldır? Elə bir başa yaxınlaşım deyim qaldır. Yaxşı. Birdən dedim qaldır, qaldırmadı. Yaxşı. Ayağınızı qaldırarsınız. Niyə? Deyir, niyə? Altına baxacağım. Altı çürüyüb. Hə. Birdən açmadı. Açacaq. Gözün birini verelim, açacaq. Ağzınızı açarsınız. Deyir. Əsir yəni. Yo, başı. Aralıyın da zəhmət olma. Niyə? Deyir, niyə? Deyir, tiyə. Tiyə? Qafi olsun deyin. Hə. Hə. Ağzım qaldı, bu xaraba vağzalda. İki Sidenyada oturmuşam. Hə? İki Sidenyada. Hansı tərəfdədir? Ağac var, arxana bax. Azardasan. Arxa. Bayaqdan 5 dəfə fırlanıb. Sən dala qayıt. Baya belə qalxmışam ayağa. Bir dən qalxın ayağı zəbədə. Bir dən qalxın ayağı tuzu. Sizin nədən toğundurum qutu? Arxa tərəfdəsən. Buradayıq. İki nəfər giz-giz hərəkətlər eləyir ha. Buradayıq, burada. Bax, o bizdik. Arxana çın. Arxanızda. Hə? Az arxandayam lan ha. Az gəl, çıxardı qalmışsan ha. Az bir bir səndir. Qoxdum hə məni. Gəlir səndir. Qalqım ağzaldı, qoxdum az məni. Sərdə payıqa düşmüşəm hə məni. Bax, axırı zibədi mən səndən gedirəm. Yavaş olu da. Toyda da belə oturacaqsan yanımda. Bir məndən otur, bax belə. Əvvəl qoyursan, sonra yayxanırsan. Az yavaş, sizə bir yandan qalxdı. Ya, mənə bax. Yadında da, keçəndə bir Türkiyə getmiş ya, şənliyə, qastrola. Bir ayaqlı kresloya oturdu, neysə. Öyrəşmişsən axı, üzvü, əlimi, ayağımı altı qoyub belə yıxılmağa. İndi dala gedəcək. Tək ayaqlı az yaz ölmüşəm. İndi indiyə ki, Türkiyə səndən danışır. Tək ayaqlı kresla ayağımı ayağımı altı qoyub. Necə belə söykənmədim, qatı oteldə. Ayaqlar qalxdı. Hə, yaxşı, gəl. Bu bizim ilk qastrolumuzdur. Yəni toyumuzdur. Toy səfərimizdir Moskviya. Bu o dəfə kim olmasın? Yadına gəlir də. Getdik Peterburqa. Peterburqa çatdıq. Bizi fırlatdılar. Dedilər ki, sizi konserdə çağırır. Fırlatdılar. Ya, sağ olsun yenə nədir? Azərbaycanın oğlanları. Sağ olsunlar. Pul yığdılar, biz oradan bura göndərdilər. Bazarlı, sağ olsunlar. Sağ olsunlar. İndi da burada elə olmasın. Az yoxa narahat olma. Qabaqcın yüzünü almışam. Özəl, nə yüzünü? 100 manat? Az 100 manatdadır, 100 rubl. 100 rubl, hə, yaxşı yevsən. 100 olsun, putov olsun. Deməli, mən çıxıram, sən. Gözündən adam yiyir, bu uşaq. Gəl, bax. Adam görməyə bilər ki. Ayağını üstünə gedirsən. Ayağını pişdə. Onu qoy ora, qoy mədəni görünüm də. Də bir dənə sözüm var sənə. Biz çıxdıq ha, konsertə girdi ya, yəni toya. Girdi ya, əvvəlcə mikrofon götürüb deyirsən ki, müğənniyə söz atmayın, inciyib gedəcək. Nədir? Az da bu toyla festivalın bu konsertə arasında nə fərq oldu? Toydu da. Az, mən stolların üstə çıxdım ha. Haradan ki gördün stolun üstünü, nə bil ki qaçıram. Az, yolu verdi, bu dəfə stolun üstə çıxmadı, elə bilə uxu aşağıda da. Özlə, mən toyu elə yerdən tutgin. Yönələşdik. Gör ki, elitli qadınlar durublar burada, yenə əyləşdi. Dur, gedə oturuyaq, dağazın zanın divində oturuq da. Toya getdi ya.
Mən dedim, bizimdi, Moskvada bizimdi, bizimdi, Peterburgda bizimdi. Keçib o nə idi? Bir saat dedi, dilim qatlandı deyəm. Nejli Petrovskinin, Nitropaşrovski də bizimdi. Heç tapanmırdım bizim sözünü, nətirə soğuşdurum. Sən də böldünən də, məsəl üçün, bizimdi, bizimdi, niyə də bizimdi, Petrovski də bizimdi. Niyə də də bizimdi, Petrovski də bizimdi, neysə. O mahnı oxuyanda, sən qayısın qabağa özümdə şabaş duruluyorsan, hamilə başı şükür kənardan turladılar. Biraz oyun oturdu, təri hissidir. Ürəyimiz yandı istidən. Yapışır sənə, həmçə belədir də. Ona görə mən qıraqlıdırıram, mən kişilərə allergiyam var. Başqa yeri yoxdur, oturmaq ona görə. Gəbir eləyək. Özümüzlə bir tamada aparaq. Qoy onu üstə cümsunlar. Dərs. Nədir? Az mən vazalda tamada hardan tapım? Konsertə getmirik, toydu. Bə, mənim diskaşiyanım döysən? Mən prodüsorunam, diskaşiyanım döyürəm. Bə, prodüsor nə işə baxır ki? Çibizdirmirsən, kisələmirsən, paltarımı ütüləmirsən. Bir dənə sumqadı qoyursan bura, getdin ora, ev yəsindən danışırsan Allah bir neçəyə, mən də neçə qalır, göy bilmirəm, prodüsorların işini. Hələ mən nə faiz alırsan? Az bəhsidin, yox, taparam, ölməmişəm, taparam. Mənə bax. Hə? Pişir onu. Gözünə düşüb nəsə? Yox, pişir onu. Yaxan bunda, pişir onu. Qardaş, salam. Salam, bacı. Qardaş, biz festivala gedirik. Yəqin ki, popülər müğənnimizi tanıdınız. Hə. Nəzə kəstirmişəm? Çox yaxşı, yaraşır. Yaraşır? Əla, super. Gülsüm, toydan toy tutdum. Super. Biz festivala gedirik. Rusiyyətdə bir neçə dənə çıxışımız olacaq. Bizə elə bir aparıcı lazımdır. Aparıcı? Apara bilərsiniz. Siz rusça bilirsiniz ümumiyyətlə? Yox. O çətin bir şey yoxdur ki. Az hanı o tekst? Nə tekst? Az dünən axşam yatdı şeylə deyə yaz. Bax, elə bil deyəcəksən ki, salam, durun bir dənə məşq eləyək, xahiş edirəm. Deyirsiniz ki, salam, əziz qonaqlar, rusça deyin. Здравствуйте, многоважаемые гости. Bu əziz Тоф фестивалында һәр бирегезне хош көрдем. В этот прекрасный день. Тоф фестивалы. А, той, свадебном фестивале я вас всех приветствую. Ейни ичинез, ну шелиниз, не знаю. Кушайте, ешьте и ну сделайте. Эла. Bir de saat 10'dan sonra diyersen ki, pencereden daş gelir. А, из окна камень идет. Хумар gözden yaş gelir. Из хумаринского глаза идет яш. El çalın. Аплодируйте. Alqışlayın. Ещё раз аплодируйте. Bir dəfə də. Eşitmədim. El çalın. Не слышу, глухое. Ещё раз аплодируйте. Мәжлис бизә. Мәжлис, наш мәжлис. Мәжлис нет, мәжлис. Мәжлис нет, это мәжлис. Шах плов гәлер. Что идёт? А, идёт шах плов. Королевский плов. Mən o anda daldan gəldim belə. Başımda bir dənə şah papağı. Aha. Bu yeni budumkadır. Gəlirəm, uzanıram. Uzanırsan. Hə. Ha? Bə. Uzandı. Uzandım. Mən görmək istəyirəm. Mən dəqiq görmək istəyirəm. Mən bilməliyəm. Ay, maşallah. Uzanırsan. Biz nə edirik? Papağının içindən aşı çıxardırsan. Aşı papağın içində qoyursanız? Bən yeşə şah bulu olur. Çox gözəl. Nəysə, mən əgər qaldırıq. Ondan sonra... Ver kömək edin. Ondan sonra... Əl. Aşı tutandan sonra gedə-gedə oxuyursan. Mən. Oğlan toyum mübarək. Maçik. Svadba mübarək. Niyə pozdravləyəm? Pozdravləyəm. Ay qız toyum mübarək. Ay qız, devuşka, svadba pozdravləyəm. Al da acı deyirsən ki, qayçını attım sandığa. Bir dəqiqə özür istəyirəm. Bir dəqiqə da qardaşım, bir dəqiqə. Başa düşmədim. Mən burada, mənə müğənni, sən müğənni, yoxsa budur müğənni? Tibə var şu şimdi. Yaxşı, sən de oxuysa bu oxuyub, mən orada nə yemək yiyirəm. Sən ifa eləyərsən. Ha? İfa eləyərsən. Nəyi? İfa. Yox, ey, sən oxuyursan, bu oxuyursan, onda mən nə orada? Sən ifa eləyirsən, biz oxuyuruq, sən sən ifa eləyirsən. Hə, o ifa, hə, başa düşdüm. Sən yaradırsan, böyük sənət. Başdan sonra, başdan sonra. Diskoteka olur. O, diskoteka? Diskoteka olandan sonra qaranlıq. Qaranlıq. Mən orada qəşə diskoteka çıxırım, mahnılar oxuyuram. Super. Hə. Nə oxuyacaqsan? Bir dənə ortaya belə dəbir qoyuruq.
Hə, mən fırlanıram, onu isə bu fırlanır. Yoo, sən niyə fırlansan? Birdən də. Mən sökənmək üçün. Razısınızsə, götürün şeyimizi gedək. Razıyıq. Yaxşıdır, hər şey. Əla, gedək. Əla, orada deyərsiniz ki, qayçını atdım sandığa. Ay, göz. Qulanlı mənəm. Gidin oğla. Azər. Ay. Necəsən? Heç nə, belə yavaş-yavaş. Gidəsi oldu lan, deyəsən. Hansı? Qayçını atdım sandığa. Qayçını atdım sandığa. Nojusu, brosil sandığa. Sunduk, sunduk. Sunduk. Belə. Alqışlayırıq və keçini verimcə. İndi isə ekrana daha yaxın oturun, çünki daha vacib deyəcəklərim var. Şəkərdən və piylənmədən əziyyət çəkən insanlar mütləq ömür klinikasına müraciət eləsinlər. Çünki orada piylənməni eyni zamanda şəkər xəstəliyini fərqli və fərdi şəkildə müayinə edirlər. Bilirik ki, piylənmə maddələr mübadiləsinin pozğunluğu deməkdir. Ümumiyyətlə, şəkər xəstəliyi özü də bir sıra orqanları tamamilə sıradan çıxarır. Buna görə də şəfalı dərman bitkilərinin dəmləməsindən hazırlanan eliksir maddələr mübadiləsini yaxşılaşdırır. Daha sonra ömür klinikasında ən müasir təbii müalicə metodlarından istifadə olunur. Məsələn, azon torbalarından, iynə batırmadan, zəlik terapiyasından mütləq gedin şəfa tapacaqsınız. Bundan başqa, bütün bu müalicələri qəbul edəndən sonra gözəl xəstələr var ki, çox gözəl bəhrəsini görüblər və həmin xəstələr klinika tərəfindən sonradan xüsusi nəzarətə götürülür, onlara xüsusi həyat tərzi və rejimi tətbiq olunur. Və bir də nəzərinizə çatdırırım ki, ömür klinikası artıq yepyeni, 5 mərtəbəli, müasir avadanlıqlarla təchiz olunmuş binaya köçürülüb. Gedin, mütləq şəfa tapacaqsınız. Təşəkkürlər. İndi isə mən sizə saç ağarmasının qarşısını alan Bionic şampundan və spreyindən danışmaq istəyirəm. İlk öncə nəzərinizə çatdırım ki, Bionic Fransanın və İsveçrənin Farkoderm şirkəti tərəfindən çox yüksək dəyərli məhsul kimi öz təsdiqini tapıb və Bionicsiz saç ağarmasının qarşısını almaq istəyən hər bir kəs 100% əminliklə istifadə edə bilər. Çünki Bionicsin tərkibi əsrlərdən bəri saç ağarmasının qarşısını alan bitki ekstraktlarından hazırlanıb. 100% bitki əsaslıdır. Tərkibi tez və sürətli nəticə almaq üçün hazırlanıb. İstifadə qaydası isə belədir. Bionic şampunu ilə saçlarınızı yuyursunuz, yuyulmuş nəmli saçlara Bionic spreyini vurursunuz, bir dəqiqə ərzində əllərinizlə dairəvi hərəkətlərlə masaj edirsiniz. Dərhal yumaq olmaz, ona görə ki, saçda minimum 8 saat qalmalıdır. Bionicsi yalnız və yalnız aptiklərdən əldə edə bilərsiniz. Mütləq hər kəs əminliklə istifadə edə bilər, çünki heç bir ziyanlı təsiri yoxdur. Bir də nəzərinizə çatdırım ki, Bionicsdən yenilik var. Diqqət, diqqət, diqqət. Bionicsdən saç tökülməsinin qarşısını alan şampunlar artıq aptiklərdə. Mütləq gedin, alın. Və Bionicslə sonda ax saçlara əlvida, gəncliyə xoş gəldin deyir. Təşəkkür edirik sponsorumuza. Hazırda üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Pearl House butikinə məxsusdur. Orada bütün rənglərdə xalis okean mirvarisindən ibarət işləmələr var. Qara, çəhrayı, ağ, sarı, çox gözəldir, füsünkar, ecazkar, insan baxdıqca baxmaq istəyir. Bax, məhz elə bu dəst ağ qızılla, brilliant daşlarla işlənib, çox gözəldir. Və orada digər sarı qızılla, ağ qızılla, brilliant daşlarla, digər qiymətli daşlarla işləmələr var. Əziz xanımlar, nəzərinizə çatdırım ki, bax, belə gözəl zinət əşyalarını əldə eləmək üçün Pearl House butikində siz üçün bütün sərfəli şərtlər yaradılıbdır. Hətta kreditlə də verilir. Pearl House butikində Mikura Pearls, daha sonra Almira brendlərindən məxsus
çox möhtəşəm işləmələr var. Həm də bu ilin yayın dəbi sarı mirvari və sarı qızılla olan işləmələrdir. Mütləq gedin, mən sizə bir söz deyim, mütləq valeh olmamanız qeyri-mümkündür. Təşəkkürlər Pure House Butikinə. İndi isə mən sizə Səbanın dadlı ləzzətli süd məhsullarından danışmaq istəyirəm. Bax, bu qatılaşdırılmış südüdür. Hansı ki, biz nə vaxtdandır bunu çox sevirik. İnandırım sizi, bu daha ləzzətlidir, daha dadlıdır. Özüm yiyib dadına baxmışam. Daha sonra bir də nəzərinizə çatdırım ki, Səbanın yepyeni ərinmiş yağı, bax, beləcə şüşə qablaşdırmada, bilirsiniz də, çox ekoloji cəhətdən, çox müsbət cəhətləri var, həm də əlavə təsirlərdən qoruyur onu. Bax, belə dadlı, ləzzətli, mütləq yeməklərinizi Səbanın ərinmiş kərə yağı ilə pişirin. Görün, nə qədər çox sağ ol eşidəcəksiniz. Daha sonra nəzərinizə çatdırım ki, bax, əvvəlcə Səbanın belə 200 qramlıq, Şit yağı, yəni kərə yağı, beləcə qablaşdırmadadır. İndi bax, balacası var. Bax, beləcə 100 qramlıq. Kim nə lazımdır, beləsini alır, kimsinə lazımdır, beləsini alır. Və keçdik başqa məsələyə. Mən sizə danışım Səbanı kənd qatığından. Keçən dəfə Brilliant Dadaşova burada elə verilişin ortasındaca qaşıqla nətər yedi-yedi diyana bilmirdi. Zəng eləmişdi o gün, deyir, hələ dadı damağımdan getməyib. Nəysə, yenə istəyir. Sizə danışım ki, bu qatıq nəyi ilə başqalarına fərqlənir. Nəzərinizə çatdırım ki, Səba kənd qatığı təbii süddən, təbii üsulla hazırlanır. Fermerlərdən toplanmış təbii süd əsasında özə qatqısız istehsal edilir. Səbanın kənd qatığının digər sənaye üsulu ilə hazırlanan qatıqlardan fərqi ondadır ki, bundan çox qəşəng, dadlı, ləzzətli doğa hazırlanır. Qatıqlar gördüyünüz kimi şüşə qabda qablaşdırılıb. Çünki şüşə qabda qablaşdırmanın plastik qabda qablaşdırmaya nisbətən çox böyük üstünlükləri var. Üstünlükləri nədən ibarətdir? Birincisi, məhsul ekoloji cəhətdən daha təmiz qalır, xarici təsirlərdən qorunur. İkincisi də, məhsul istehlakçıdan gizlənilmir. Həm də qatığın qablaşdırıldığı şişə qablar təkrar olaraq geri alınır. Təşəkkür edirik. Bax, belə dadlı, ləzzətli süd məhsulları hazırladığına görə Səba süd məhsullarına. Təşəkkürlər. Sponsorlarımızdan bu qədər, bağlanırıq reklamlara, qaydınca daha maraqlı olacaq, mütləq baxın. Nədən məhrumsan? Nədən məhrumam? Şovlar çoxdur, yoxsa şovmenlər? Şovlar. Hansı mühitə uyğunlaşa bilmirsən? Ən pis mühitlərə uyğunlaşa bilmirəm. Hansı sualı çaşıb qalarsan? Pulum var. Kim danışanda qulağına qulaqçıq taxırsan? O, çox insanlar var ki, şov biznesdə danışanda qulağıma naqışıq taxır. Hisslərin səni çox aldadıb? O qədər də yox. Bizim ən az gülən qonağımız... Saç ağarmasının qarşısını alan Bionet şampunlarının, Pearl House şirkətinin, Səba süd məhsullarının sponsorluğu, Ömür Klinikasının təşkilatı dəstəyi ilə burada və indi reklamlardan sonra davam edəcək. Kim küsür?
sən mi məndən, mən mi səndən? Heç bilmirəm kim küsürdür, sən mi məndən, mən mi səndən? Dolanırıq heyli vaxtdır, sən də gilən, mən də gilən. Dolanırıq heyli vaxtdır, sən də gilən, mən də gilən. Dolanırıq heyli vaxtdır, sən də gilən, mən də gilən. Dolanırıq heyli vaxtdır, sən də gilən, mən də gilən. Açıldı, gəl. Çalışın xatırı. Bu yerdə bir dəqiqə ərzində 30 sual cavab vermək lazımdır. Məsələn, elimiz yıxıldı. Vaxt getdi. Getdi. Ustadına kən baxan aşığın fonoqramması kəsilə bilər? Həmişə. Nədən məhrumsan? Nədən məhrumam? İstirahətdən bəlkə. Xoşbəxtçilikdən. Aa. Nəysə, hansı mühitə uyğunlaşa bilmirsən? Ən pis mühitlərə uyğunlaşa bilmirəm. Uşağı buyurub dalınca yürüməkdənsə, elə olmaz ki, əvvəlcədən özümüz yavaş-yavaş gedək. Elə indi elə elədir, elə özümüz gedirik həmişə. Hansı klipindən zövq ala bilməmsən? Paşılı qızdan. Kim danışanda qulağına qulaqçıq taxırsam? O, çox insanlar var ki, şov biznesdə danışanda qulağıma naqışıq taxınam. Səbir kəsan daşanda yerinə başqa kəsa qoyursam? Artıq son vaxtlar kəsaların sayını çoxaltmışam. Niyyətin haram mənzilin ora. Əsas odur, qazı, işığı, suyu daimi olsun. Razısan? Allah şükür, yaxşıdır, razıyam. Fonoqramma oxuyanda tam gücünü qoyursan? Mən fonoqramma oxuyanda tam gücümü qoyuram. Çünki üstünü oxuyuram. Qara qızın dərdi qutarmır? Heç vaxt qutarmayacaq. Belə mahnı eşitmisən, sevgi sevən mərd olar, sevməyən namərd olar. Sevəsən ayrılasan, bax bu yaman mırt olar. İndi elə son vaxtlar sevgilər hamısı mırtlaşıb. Pişik balasını istədiyindən yer yoxsa acından? İstədiyindən. Deyirlər tələsən təndirə düşər. Ola bilərmi ki, elə o adam təndir çörəyi almaq üçün tələsirmiş? Ola bilər, kəsiblər hərdə düşürlər. Kimi bulağa susuz aparıb, susuz gətirərsən? Çox adamlar aparıb, susuz gətirə bilərəm. Yaxşı dost. Yoxdur, yarısını deyib sonra. Yaxşı dost ad günündə də tanına bilər. Yaxşı dost yox, ad günündə tanınmaz. Dar gündə tanınarsın.
bir dəqiqə ərzində suallara cavab vermək lazımdır. Vaxt getdi. Şovlar çoxdur, yoxsa şovmenlər? Şovlar. Deyirlər, quduraqsan qurbağa. Quduran qurbağa görmüsən? Yox. Necə varsansa, elə də görsənirsən? İnşallah. Həlalım burada. Stomatoloq verən atın dişinə baxarlar. Stomatoloq at vermir, elə at dişi verir. Hansı sualla çaşırıb qalarsan? Pulum var. Niyə görə toy sahibi restorandan toyun kasetini götürəndə restoran sahibi deyir ki, burada hələ belə toy olmamışdı? Çünki o da bir reklamdır. Müğənnilərimiz özlərini niyə dartırlar? Çünki səsləri yoxdur. Uzaq qohum yaxşıdır, yoxsa yaxşı yerdə işləyən yaxın qonşu? Uzaq qohum. Televiziyaya himcimlə gəlmisən? Yox. Pul əl çirkidir. Onda belə çıxır ki, varlılar əllərini yumur. Mən demirəm ki, pul əl çirkidir. Ağ yalandan başqa rəngli yalan var? Qırmızı Yox. Da var, arada qırmızı da olur. Bildirçin vurub qazan doldurmaq olar? Olar. İndiki zamanda demək olar ki, kimin əvvəli serialın axırı? Lütçə axırı. İşin ustasısam? Bəli. Bəli. Bu atalar sözü belədir. Qız evi restoran danışır, oğlan evinin xəbəri yox. Elə olan hallarda var. Dama-dama göl olur, yoxsa şalvar? Şalvar daha çoxdur. Hisslərin səni çox aldadıb. O qədər də yox. Deyirlər, təkərdən səs çıxmaz, amma çırtma ilə çıxır axı. O əl sayılmır. Gündə neçə dəfə yemək yeyirsən? 6 dəfə. Qonşu... Deyəndə, üçü qalmışdı. Yaxşı, bu qonşu sözünü demişəm. Qoy, bunu da deyim, bağlayaq. Qonşu qonşu olsa, keçər qızın parik qoyduğunu kim bilə bilər? Heç. Adamın sənə kimi qonşusu olmasın. Çox sağ olun, maraqlı cavablar vardı. Amma maraqlı videolarımız da var. Aha. Demək, gəlin oynaya bilməyəndə deyir yerim dardı. Baxaq. Baxaq. Aha. Amma bu ata isə heç yer dar deyil. Bravo. Gördünüz də necə oynayırdı? Yəni, sənə... Necə onların elə musiqisinin ahəngi ilə ləngəl də, yəni ritmi də o cürdə tutmuşdu. Öylə özüdür ki, var idi. Yəni oynayana balaca yerdə bəs eləyir. Demək, indi bu görəcək... İndi at gəlin idi bu gün orada. Yo, yo. At oynayanda eşək də oxuyar. Baxaq. Şey mütləq oxuya da. Bilirsiniz, bir sıçan görəcəksiniz. Bu sıçan bu il aktyorluq qabiliyyətindən imtihan verəcək. Baxaq. Qədər. Çox sağ olun ki, gəldiniz. Sizlə bir yerdə çox xoş oldum. Amma indi qalxırıq səhniyə. Axırda ən az gülən qonağımıza xüsusi hədiyəmiz olacaq. Alqışlarınızla. Deməli,
demək belə, icazənizə təşəkkürlərimi bildirim. Hər dəfə bir-birindən gözəl gül buketləri təqdim elədiyinə görə Sev Məni Gül Salonuna təşəkkürlərimiz. Geyimimə görə İngiltərə geyim şirkəti olan Karl Millen Butikinə dərin təşəkkürlərim. Saç büzüm və makyajıma görə isə həmişəki kimi öz işinin peşəkarı stilist Bahara və Xatun Salonuna sonsuz təşəkkürlər. Və bizim ən az gülən qonağımız... Azər, sən bizim ən az gülən qonağımız oldun. Təşəkkürlər, çox sağ ol. Bəsdir. Biz bölürük qardaş malı kim? Tam haqqım var, bəli. Bölə bilərsiniz. Bəli. Çünki cəmi cümlətanı bir xalla. Anında ver buna. Ya, buna verə, hə? Bölərik biz. Keçən həftə Brilliantla Eyyubun arasında 10 xal fərqi var idi. Onlar yarım öldürlər. İndi sən bir xal fərqi böləcəyik. Və bizim sponsorumuzdan, təşkilatı təşkilatı, Ömür Klinikasına güzəşli müayinə, müalicə kartı hər biriniz üçün. Dərmansız, cərrahi müdaxiləsiz, ağrısız, ən təbii müalicə metodlarının köməyi ilə, yardım edilə. Azər, sən bunu yaxşı bilirsən. Bəli, Ömür Klinikasına təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar, minnətdarıq. Və Gülyə xanım başda olmaqla bütün oranın heyətinə xüsusi sevgilərim, təşəkkürlərimiz. Sağ olun. Və ən böyük təşəkkürlərimiz burada və indiyədir. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz. Sizlə bir yerdə xoş oldu. Və salam. Bu günü tamam.